Salam heç doktor. Salam. Mən qandan analiz vermişdim. Qandan analizlərinizə baxdım. Su kimi tərtəmiz. Siz yenidən analiz verəcəksiniz nəcisdən. Nəcis? Nəcis nədir? Yəni idrak gətirin. İdrak? Qonşu idrakı gətirin. Astağfurullah. Böyük bayra çıxırsınız. Ha, tez-tez çıxıram bayra. Uşaqlarla futbolca da oynayıram. Yəni qardaşım kakaş gətirin. Kaka eliyi bir damcı spiska karpkasına qoyun, gətirin. Realda oynayaq qan deyirsiniz. Onu mən hardan tapım gətirəm, açıq, mən zələ əsməndim. Milyonu edir onun transferi. Pox gətir, gel gir tuvaletə sıç. Poxumu qoy spiska karpkasının içinə. Gətir, nə bu adam sən əzər, dur bas bayra. Pox deyirəm deyir, transferi milyonadır. Yox bir Cristiano Ronaldo.